Ya siz kızlar hamınız belesi. Naz eləməklə zülm eləməyi qarışdırırsınız. Küsmüsən gəlmə də bu görüşə. O boyda yolu basa-basa gəlmirsən ki, gəlib məni burada danışdırmayasan. Heç olmasa öz əziyyətə yazın gəlsin. Birincisi basa-basa gəlməmişəm, düşmüşəm şoförüm gətirib. Üzr istəyirəm, siz oliqarx adamsınız axı. Çox üzr istəyirəm, ağlım özümə getdi. Düşür. Sənə çox vacib həyati bir sual verəcəm. Bu bizim ikimiz üçün də çox vacib məsələdir. Xahiş edirəm, dərindən düşün və cavab ver. Sən heç kədərlə, həsrətlə, tənha bir yol qırağında, böyük ümidlə bir mantıq taksinin gəlməyini gözləmsən? Yox. Ürəyim bir mahtlıq taksisiyyəndə gedirəm 20 yanvara. Orada gözləmirsən. Tutuq qolundan aparırlar Sumqayıta. Ya Allah. Budur ikimizə dair həyatı sualın. Sağ ol səni. Yox, yaxşısan, adaptasiya olursan ha, kasıb həyatına. 20 yanvar, manatlıq taksi zat. Yox, yaxşısan. Özə, nədir yəni həyatı sualdır? Ha, bu sualda həsrət var, səbir var, dözüm var. Biraz üstündə belə kədər var. Əgər eləməyəm sənsə, səndən gözüm su içmir. Sən geçsəz məni də uzaqlaşdıracaqsın. Uzaqlaş Fazil. Hətta elə uzaqlaş ki, uzaq qohumdansa yaxın qonşu yaxşıdır cümləsindəki uzaq ol. Bu etirazın atalar sözləri ilə bildir. Ha, bu yaxşı. Yaxşı da, nə olub? Temanı biraz fırlatdım ki, barışaq da. Adam çayxanaya getməyə görə adamdan incəyər, çayxanat da. Özə Kamil dayının çayxanasında nə olursa orada qalır, narahat olma. Sən heç bilirsən, Akif kişi Mərdan dayının nərddə qazıdır, bilmirsən. Çünki orada olub, orada qalır. Hazir, sən görün. Arzuların Kamil dayının çarxasının rişotkasından qırağı çıxmasın. Sən necə özünü sıxışdırdın məni ora aparmağı? Cəmatın da yanında biyabır elədin məni. Biyabır elədin deyəndə ki, nə olub öz? Hər oğlan orada 5 manat şot vermir. Bu oğlan orada 5 manat tutuladı, snikersdən çay içdi. Məzələnsən sən. Özü bizim teritoriyada kişilər süddən kəsiləndə Kamil dayının çayından içir. Öyle böyle çaydı öyle. Mənə bir manatlıq çayın fəlsəfəsindən danışmayı. Bezdim sənin bu kasıb həyatı altında yatan fəlsəfi mənalarından. Mən sənə görə hər şey elədim. Başa düşürsən, hər şey elədim də day. Bəs nə vardı, nə çıxdım bir stəkan çay içdim də? Hər şey elədim, hər şey elədim. Nə vardım ki? Bir stəkan çay içdim, hə? Dermantini hara yazaq bəs? Dermantini nə dağız? Sənə görə həyatımın heç bir yerində istifadə eləməyəcəyim sözləri öyrəndim mən. Dermantin, aftafa, esika nədir Fazi? Esko kimdir o? Yazmışsan ki, yadında saxla, düşü, lazım olacaq. Esko? Yeməli şeydir, nədir? Acıka. Acıka mən yazdım ki, yəni biləsən də, bu kasıb uşaqlarla, kasıb kuruqla, peraşqızla deyəndə acıka deyəsən belə biraz... Hörmətin olsun da, bir şey eləmişəm. Sizə aftafa da istifadə eləmişsiniz, yaxşı. Sən mənim həyatıma girəndən hiss edirəm ki, pul hər şey yerindədir, amma mən o döyürəm, dəyişmişəm. Keçən dəfə papa məndən çay istəyir. Deyirəm ki, sadə olacaq, yoxsa mürəbbəylə. Kişi qayıdıb deyir ki, Nüşü, mən sən Avropalarda buna görə oxutdurdum ki, çayxana fəlsəfəsindən danışasan. Bəs mən? Mən sənə görə heç vaxt yeməyəcəyim yeməklərin adını öyrənmişəm.
Bütün gün dilimin altında barbekü zat deyirəm ki, sənə layiq olum. Barbekü, yala. Sən bir dənə Kamil dayıya görə məndən üst çevirsən. Bir Kamil dayıya görə? Bir də Vahidə görə. Deyik olsun. Yaxşı, paşa da var idi. Məzələnirsən məndən, Fazil. Mən sənin xarakterini, kişiliyini sevmişəm, Mənim atamın nə qədər pul parası olsa da, sənin onda heç vaxt gözdə olmayıb. Heç mənim də gözüm olmayıb. Ona görə də mən öz ayaqlarımın üzərində durmaq üçün təzə işlə başlamışam. Təzə iş nə də? Sən məndən icazəsiz işə zada getsən, Görsən, sənə anca iş maraqlıdır. Yox, bizimki alınmaz. Sən çox dəyişmişsən. Məni ovcunda böyüdən atamın xəstə vaxtında onun arzularını qoyub sənin arzularına qucaq açmışam. Ola bilər həyat bizi üz-üzə gətirib, amma elə biz burada ayrılsaq yaxşıdır. Əks halda düşmən olacaq. Gedirəm mən. Özvə yaxşı bax. Müşü! Avtobus o tərəfdən gedir. Heyç! Getdi, Fazik. Sənlər getdi. Bu gedişdən heç gözüm su içmir. Mən hələ gedib Zehizə baxmalıyam, yəla. Yenə sən? Elə bir yüngül peşman olmusan axı, arxamda dizin-dizin sürünürsən. Buralarda ol sən. Peşman filan olmamışam. Mən nə olsa olsun həmişə gəlirəm. Nə lazımdırsa buradan alırım. Çox xahiş edirəm sizdən. Məcbur qalmadıqca məndən ünsiyyətə girməyin. Biz sadəcə tanışıq artıq. Ücretsizdi bizdi danışırsan. Bəlkə Facebookda işi durumunu da qarışıq qoyasan. İndi görüm, nə yəmsən bura. Sənlə də öyle, eşitmişsə məni. Mənə sən? Sən necə etsən, Sən mənim pulumu verənə qədər mən sənin dalındayım. Necə kəmin edeyim? Mane olmamaqla. İmkanlı hiç gəlmə söhbət edeyim. Ya da dayan. Bizə köməklə. Nüşü xanımdan soruşur, burada neyindir? Özüm kimi soruşum, yoxsa sən kimi? Mə variant verməyək. Mən imtihanında cavabları sürüşdürüb başqasının fakültəsinə gələn adama. Nə qədər istəyirsən? Özüm kimi 3 manat, sən kimi 2 manat. Sən heç vaxt mənim kimi ola bilməzsən, amma mənim kimi soruş 2 manatlıq olsun. Nə deyim? Bu Glamurka xanımdan soruşur, mənə niyə cavab vermiş? Bu sözün kimi soruş, Ay, bu deyən Glamurka, niyə cavab vermirsən? O gic məsələdir ki, özü yaxşı bilir. Tupoy, sən ondan yaxşı bilirsən. Kimi deyəsən, tupoy? Vallahi, mən əmir quluyam, o dedi deyə deyirəm, əsələn, mən kiməm sənə tupoy deyəm? O pırpız başa de ki, neyin əmişəm bilmirəm, amma belə görəm, yaxşı eləmişəm. Az, süpürcə baş. Belə də ki, nə inəyib, zor eləyib, bundan sonra da belədir. Qüşdü sana səni yürür. Bağışlayın, emosiyalarıma hakim ola bilmədim. Sən bir soruş gör, o bura niyə gəlib? Sən bura niyə gəlmişsən? Ona deyirəm ki, mənim bir vaqon bacım var. Ona görə uşaqlıqdan zehiz seçmək mənim hobbimdir. Ona görə nə basa gəlirəm ki, həm də çox vaxtım getməsin, burada hər şey var. Sən əsas ondan soruş ki, o bura niyə gəlib? Kimin üçün zehiz yığır?
Necə də yaxşı bilirik, neyi hardan almaq lazımdır. De ki ona, heç bir dəxlisi yoxdur mən bura niyə gəlmişəm. Necə yəni mənə dəxli yoxdur? Mən bilməliyəm də gələcək hansı qapıdan yemək yerəm. Ona de ki, onlu gələcək gəlməyəcək. İmkan verin işimi görüm də. Çıxdı, getdi. Get, gör işi bir. Mənim də iş vaxtım qutardı. Düşürdüm sənə də. Sağ ol. Paşa, haradasan? İşte. Sən işin var, mənim ağzımı açdırırsan. Ay, sən çağırarsan, olacaq işlə, gələcəm, məndə olacaq işlə. Tulluyun əli bizdə nə var? Gəlin çayçıyə, Vahidə dedən, vacib iş var. Qardaşım buradadır, bir dənə çaydından gəlirik. Yaxşı. Qaqa, bura bir dənə çay ver də. Nə tez gəlirsə o? Uşaqlar, başıma iş gəlib. Qaqaş, iş olsun, kişi işsiz qalmaz. Mənə də baxın da, elə iş olsun ki, səhər gedin, axşam gəlin. Başımız xarabdır. Elə iş olsa özümü işləyərəm. Başqa işdən danışıram. Nüşü məndən kisdi. Sevdiklərinizə zaman ayırın. Yoxsa zaman sizə ayırar. Çıx da bu TikTok'da. Qatıqsız siz, mən sizi çağırmışam ki, bir məsləhət verin, necə barışaq, neyi niyəyi, mən heç vaxt sevməmişəm. Açığı mən də sevməmişəm. Amma bir nəfər var sevib, bəlkə ondan məsləhətləşək. Başqa adam lazımdır, özümü səll edəyək. İyim indi belə günlər üçün, mənə zamitqamda qeydlərim var. Küyə gəll edeyim də məsələni. Yürək, bu gün nə var o? Deməli, mas hazırda, iki sotun içində, əlim yanında ev var, istəmirsiniz? Atmağa bir şey yoxdur, Vahid. Biz nə sarsaq danışırsınız? Mən sizi çağırmışam, kömək edəyəsiniz, bir variant verəsiniz. Onun bir dənə yolu var, qaqaş. Get yaxınlaş deyən səhv eləmişəm, qələt elədim. Bəlkə sən o qızı döyərəm ki, yeməyi turbuçka ilə yiyərsin. Qələt elədim. Yoxsa məsləhətimiz durun basın bayrə, hə? Bir dənə qızla barışmağa variant da verə bilmədiniz. 200 manat ver, mən deyim. Sən yenə gəldin, hə? Biz keçən dəfə o 200 manatı 199 manat eləmədik ki, eyni rəqəmi eşitməkdən bezmişəm mən. Vicdansız, yenə niyə 200 oldu? Uşaqlar dedilər, çay içdilər, dedilər sən verəsən. Təzədən oldu 200. Yaxşı biləm, də əsəbisən, və sənə qızla barışmaq üçün variant deyib. De qadan alın, de, variantını de. Variantın tutsa 200 manat boşda gəl onun üstünə, de. 4 dənə variantım var, hamısını bir-bir deyəcəm. Aha. A variantı, B variantı, C variantı, D variantı. C variantı. Cavablar yoxdur. Cavablar olsa həyat maraqsız olur. Dur, rədd ol nə burdan? Özüm bilirəm, mən eyni.
Qaqaş kimdir? Göyümə gözüməz oda bax. Ayaqqabısı mənim həyatımdan parıltılı deyil. Deməli, buna görə zənglərimə cavab vermirdin iş. Bu maşına görə. Uzaq başı 70-80 min qiyməti var. Trasta 10 litr içər. Şəhər içi 15-16 litr. Yəni, giş deyirəm, imə. Deməli, sən də kasıb oğlanı sevə bilmədin. Qızım, mənim belə bahalı maşınım yoxdur. Mənim ümumiyyətlə maşınım yox. Amma axırıncı 4 manatına qızıl gül alan oğlanım sənə. Bu nədir, bundan niyə qan çıxmadı? Kinolarda sıxanda qan çıxırdı axı. Hələ dedim, tikanlısın verir. Bir göz qırpımında sevgi yaşadın. İndi bacarırsan, öl yavaş yavaş. Bu kədər bugünün kədəri deyil. Damlalar yaradır, göl yavaş yavaş. Yalan gerçəkmiş, həqiqət yuxu. Sənə aldanacaq elə bir çoxu. Ömrümün sonuna nə qalıb axı. Halallıq istəsən, gəl yavaş yavaş. Nə olub yenə? Heç nə şair. Nüşünü bugün oğlanla gördüm. Necə oğlanla gördüm? İndi bir qaqaşın maşınına çıxdı getdi. Soruşmadı, onun kim idi? Çatdıra bilmədim. Nə bilim, maşın 5 motoruydu, 7 motoruydu. Oturan kimi fitillədilər. Eşsən məni. Qızın özü ilə danışmamış. Beynində sonra peşman olacağın qərarlar vermə. Həyatda hər şey göründüyü kimi dövr. Nə bax oraya məsəl üçün. Nə görsən? Nə görəcəm? Dənizdə. Elə problem oldu da. Sən orada ancaq dənizi görsən. Onun altında yaşayan milyonlarla canlını görmürsən. Yaxşı sən də. Hara atırsan, gicdan pol? Qaqaş, bağışdı, görmədim. Kimin nə dərdi var, gəlir dənizə daş atır. Sənə gözlənə gəlirəm. Ona görə də, qardaşım. Bax gör, daşı hara atırsan. Ged qızın özü ilə danış. RT qrup buyurun. Bəli. Övladınız istədiyi ixtisas üzrə xaricdə təhsil ala bilər. Bəli, attestatla özdə imkansız. Aha, Türkiyədə mümkündür. Həm də ailə büdcənizə uyğun illik 200 AZN-dən 8 AZN-dək. Aha. Aha, həm Rusiya, Ukrayna və Avropanın digər ölkələrində təhsil ala bilər. Bəli. Hı-hı. Tamam, təşəkkür edirəm. Buyurun. İmkan verir bir kəlmə sözümü deyim, çıxım yemin işimin gücümün damca da. Fazil, sənin işin gücün var. Sən görüm, getdiyin bütün iş müsahibələrində, getdiyin şirkətlərdə biz sizinlə özümüz əlaqə saxlayacağız cümləsini eşidəsən. Sən bu qarışlarıma görə bugünə qalmışam, əmə. Ona görə xoş gün görürəm, əmə. 5 dəqiqə telefonu yerə qoymaq olmaz, söz deyim bunda. Nə iş salmısan ki? Bəlkə işin gücün var, biz bilmirik. Abi də gəlmirsə bəkə bura.
Mənim işimi boş versən. İş səndir, təzə işinlə mübarək. Oligarx atanın işgüzar qızı. Bravo! O, əcdasan. Sən də ona bayaq telefonda dedilən düz idi, yoxsa reklam xətrinə? Nöqtəsində kimi düzdür. Bura RT Group xarici təhsil şirkətidir. Yəni ki, ictimai yerdir. Biraz yavaş danış. Yavaş danışıram nə mən? Elə bir dağ başında zaddan. Görürəm bayaqdan. Beynimi çöndürəcəksən, paketləyib göndərəcəm səni Avropaya. Kakraz qiymətlər də sənə uyğundur. Nəsə, çıxaq bayırda danışaq. Mən köhnə Günəşli də məktəb oxuyan adamam. Ya, Avropa nə? Dəli sənsən. Xalam oğludur mən. Aramızda da heç nə yoxdur. Amma ki... Nədir, yenə reklamlara çıxdıq? Amma ki, nədir, serialdır bu, de görüm də, amma nə? Yoxu, deyə bilmərəm. Niyə deyə bilmirsən? Əsəbləşəcəksən çünki. Yaxşı söz verəm, əsəbləşməyəcəm, de. İnanmıram. Hayda, nədir, indi mən var yoxsa işi qoyum burda ki, əsəbləşməyəcəm, de, dən düşünə. Atam məni xalam oğlu Cavidə vermək istəyir. Bu, məni xalam oğluna verirlər söhbəti hələ yaşayır. Bu nə standart ərə getmək istəyən qız variantıdır? Fazi, səni görüm yeyinti ilə tikilən binalar kimi Avropa standartlarına heç cavab verməyəsən. Nə variant? Deyirəm ki, Cavid məni neçə ildir istəyir. Mən həmişə yox demişəm. Amma indi sözündən çıxa bilmirəm atamın. Çünki xəstədir. Az atan xəstədir, zoğallı çayvi. Belinə banka qoy. Bu nə elmə məlum olmayan müalicə üsuludur. Xəstəsiniz. Sağalmaq istəyirsiniz. Qızınızı ərə verin. Səksizsiz. Zarafatın yeridir indi. Deyirəm ki, atam məni xalam oğluna verir. Ömrünə də az qalıb. Az ömrünə az qalıb deyəndə helə olmaz, yəqin özü şişirdir. Yəni, yaxşı, mən onunla özüm danışaram. Özüm danışaram. Ömrün uzadacaqsan? Az onu demirəm, yəni danışım deyim ki, mən Nüşünü sevirəm. Onu məndən yalnız qara torpağa ayıra bilər. Onu alacam, ifti o. Belə şeylər də. Sən elə bilirsən, böyük İskəndərə bu sözləri demək asandır. Böyük İskəndər? Müştənin bir tərəfin Makedoniyadandır. Gic-gic danışma. Görün bu sözləri atamın gözünün içində baxa-baxa deyə biləcəksən. Atam çox sərt adamdır, ağlın ona buna gedməsin. Mən bu yaşa gəlib çatmışam, hələ də mənim geyimimə qarışır o. İndi düşün. Geyimimə qarışır, hələ qarışır. Görürəm, yaman nə tər qarışırsa, belə qaynıb qarışmışsın. Səni görüm fit verən çaynik kimi, qazın üstündə qaynayasan, səsmə gələn olmasın. Gedirəm mən. Deyə qədər yəni, mən qazın üstündə qoyub hara gedirsəm. Paltarımı da dartışdırma, Mənim geyimlərim sənim geyimlərin kimi keyfiyyətsiz deyil. Özür, indi fikir verirəm, bu nə köynəkdir geyimimi sən? Krivetkalarda zadına bax bunun. Axşam gedirəyib pivələməyə. Qız, mən beynimi söndərmə, az. Axşam sənə aparıram pivnoya, başın stola dəyənə kimi səndən dadiba pivələyərəm, nüşü. Özə ki, səbirli ol, sabah Brent Türkiyədən paltarlar sifariş verəcəm. Möhtəşəm. Sən, Brent. Nə olub, az? Azərbaycana ilk dəfə Brent paltarı mənim babam gətirib. Nəcə bugünə kimi kargo şirkəti açmamısınız? Kim fərəsət olmayıb da, o heç, o başqa məsələdir. Biz Brent geyinəndə kim Brent geyinirdi? Mən özüm bilsən ki, buralardan almıram. O yüzden ancaq Türkiyədən, xaricdən. Paltarım gəlir Türkiyədən, sabah zakaz verən. Sən Türkiyədən zakaz verəcəksən, iki həftədə gözləyəcəksən. Az sən görüşə 5 dəqiqə gecikəndə telefonumun kontaktından nömrəvi silləməsən. Öz ağlın, sənin öz sifariş verdiyin saytlara getməsin. Mən Mudubana'dan sifariş verəm, Mudubana! Elə danışırsan ki, elə bir sifariş versən, bir günə də çatdırılma olur.
Düz deyirsən, bir günə gəlmir. Həmən gün gəlir. Sifarişi verirsən, paltar gəlir. Paltar üzə Bakıdadır. Ambarda tüş paltarları. 2 həftə gözlə, zadora bura yoxdur. Baxdın, gəldi. Buna bax, buna bax, buna bax. Mudbananın application-ı. Application, üzə fazı. Hayda, hayda, zaman qədrini bilməndi. Girdin, buna bax. Liboy paltar. Baba, baba, şalvara baba, bunu zakaz verəcəm sabah. 15 manata bomba kimi. Baba, bu köynəyi də Mudbanadan zakaz verəcəm. Zakazı verirsən, sırazı gətirirlər. Daha 2 həftə gözlə zat. Boş söhbətlər də olar. Məsləhət görəm, sən də istifadə elə, Mudbana. Ay Allah, çox şükür. Ölmədim, səndən bir xeyir də gördüm, Fazi. Özü bir deyək, bir deyək, deyəm, mən başımı paltarla zaddan qatmayacaq. Bu nə söhbətdən qaçmaqdır? Bu söhbət necə getdi paltara çıxdı? Bu nə mövzu dəyişdirməkdir? Müşir, səni bir də oğlanla görsəm, o dizdən bu qədər yuxarıdan aşağı zaqar olan qışlarını qıraram. Eşitdin məni? Mən beynimi çöndərmə, içimdəki vəhşini oyatma. Ağzımda deyirəm ki, o mənim xalam oğludur. O mən istəyirəm, mən onu yox. Şşş, mən kimə nə danışıram, özümü yoruram burada. Ha, nə deyib? Başa düşmək də bulunandı. Ha, yaxşı ki, kasıb dostlarım var, mən başa düşürlər. Sənə bu varlılar adamı pulsuz başa da düşmür. Nəşə? Nəşə? 2-2-dir. 3-dür. 3-dən 1-dir. Birdən 4-dür. Ha, bu dominonu bir dəfə də qabaq-qabağa oturun oyununda. Yan-yana domino oynayırlar. Ha, üzbəyüz oturanda option götürə bilmirlər. Nə edək? Ay, kişi. Sən özündən danış. Yala, hardasan? Bayaqdan narahatdır, səndən ötürü. Deyir, görəsən, başına iş gəlir. Bunun nə olub, nə edib bilər? İçim-içimi yer. Yala, birdən gəlib çıxmarsan, sənə bunu verənməli bir abir olar. Uşaqlar, mən başa düşürəm. İşsizsiz, bekarsız. Mən sizə bir qardaş kimi çay alıram, başınızı qatırsınız. Amma bu çayın rasxodunu azaldın və xayiş edirəm. Bir çaylıq çay alırsan da, onu nətər azaldın, ey biz? Ədəmi evdən gəti Kamil dayı üstünə su sürsün. Deyirəm, azald, azald da. A, pul yığmalıyam mən? Pul lazımdır. Pul olsa hər şeyi həll edərdik. Pul hər şeyi həll edər deyən adam? Pul üçün hər şey eləyən adamdır. Benjamin Franklin. Vahid TikTok. Bəs də. Bu Benjaminin bu dünyadakı ən böyük uğuru Niyamətli Musayevə oxşamağı deyil. Deyirəm, vəziyyət poxdur. Bu iş vəziyyət poxdur, elə deyirsən ki, 30 qəpik var da məndə. Bir də 70 qəpik üzəldir, de, 1 manata görə poxda qalmayaq. Hə, onu demirəm, yəə. Oldu yenə. Bugün getmişdim düşünü görməyə. Belə bir rəvayətdir sən. Gördüm, kafedən çıxdı. Minliklərin qaqaşı başında getdi. Hansı maşın? Nəfər qıvar, nə maşını idi? Deyirəm, getdi. Belə bahalı maşını idi, sənin bildiyin bahalının piki. Tuning lor yeddi. Ay, yox, şey... Mənim söz ehtiyatımda yoxdur, o söz. Lexus konumda yoxdur, bilmirəm, onun adı bəyin bilmirəm. Bir dəqiqə, Diyanın da. Diyanın da, bir dəqiqə. Kim olu oyda travma alıb gəlib, sən də cici suallar verirsən. Bir de görmətər getdi. Bir de, bir de, bir de, bir de. Əgər dəqiq bu səs çıxıbsa, çətin qayda. Ay, getdi, eyni üçün. Sənə sıxılıram, darıxıram. Ay, qoqoşun ölməyib ki. Götür damlanı mənim yerimi oyna, başın qarşısın. Darıxdırırsan, sən. Paşa, darıxdırırsan. İstəyirsəm, çıx çölə bir hava al.
Deyəsən, qan yenə ancaq yuxarı ətraflara qədər işləyir. Başa oksigen çatmır. Sən ona fikir vermə. Danış ölməyə nədir? Həqiqətən, şairlə görüşürüm. O yenə dəniz qırağında çıfağa kimi yaşayır? Ala kakras sezonudur da, bir dən qarpız, pendiz adalaq gedir, oturaq ey orada. Bir dəqiqə qarnımızı qoyun da qırağa. Getdim şairlə məsləhətləşdim, elədim, sonra getdim nüşü ilə görüşdüm, gizlədə bilmədim, dedim hər şey. Nə dedin? Sən ulaq nətər dedin? Sən öyyanım tökülürəm, ey mən? Özümü toparladım dedim, bə bitər. Nətər dedin də? Biz qardaşıq, dönəm də bizə də. Tutdum qolundan, dedim az. Dedim az, utanmırsan sən 2020-ci il model, 5-7 motor, 8 silindir, 1 ilxı at gücündə, 100 metri 3,4 saniyə gedən, bir 3-4 metr uzunluğunda belə bir təhərcür rəhdə maşına minib gedirsən. Hət utanmadın. Qaqaş, əgər dediyin göstərizlər dəqiqdirsə, qayda qanunla utanmamalıdır. Qız yüzümə durdu ki, xalam oldu. Yığışdırmaq lazımdır bu xaloğlu qohumluğu. Xaloğlu nədir? Xaloğluya görə sevənlər ayrılır, əkşi. Sevən ayrılan kimi bir ulduz xaloğlu xaloğlu deyəz, iki yığır, yesi basır, xaloğlu gəlir, aparır. Qardaş, o qız tanımadığı maşına mürür. Yenə də özün bilərsən. Ənə tanımadığı, deyirəm xalası oğludur, iki saatdir. Mindi xalası oğlunun maşına getdi, dərəsi düşünür, xalası oğluna verir. Qaqa. Maşın çox baxalıydı. Nə fərqi var ilə maşınındı? Ona görə soruşmuram belə. Dedim görəm, qız saatda neçə ilə əldən getdi? Paşa, nə əldən getdi? Deyirəm, mən bir məsləhət verim var, yana tapın deyir əldən getdi. Hara getdi, hə? Bu məsləhəti mən verirəm. Sən qaqaşın nömrəsini tarar, mən gelib danışmaq məndiyim. Qaqaşın nömrəsi var, ey məndə, zəng edib nə deyəsən ona? Zəng edib deyəcəm ki, sənə bir iş tapsın, ged işlə də. Oladır. Dələrim də qalım kömək mən. Zən gedin o Rafiqə, Rafiq gəlsin, onda yaxşı məsləhətli məsləhətlər olur. Yığ da. Hələ özün yığ. Hələ sən yığ. Hələ yığ da. Dəsim əkə, buyur yığ. Hə, bir-bir zən gedin, daha oyun oynamayın, ooo. Rafiq, qalx stulda otur da. Rafiq, sən özün bir aqsaqqal, dünya görmüş, sürtpərvər, haqq-ədalətin bərpa olmağını istəyən humanist, aktivist, pesimist, feminist adam kimi. Nə deyə bilərsən bu məsələ ilə bağlı? Hə, Allah köməyin olsun. Çox çətin situasiyadır. Adam gərək bəzi şeylərə göz yumsun, güzəşdə geçsin. Biri od olanda, obri gərək su olsun. Amma bu dediklərim, bu söhbətə heç bir dəxli yoxdur. Var yoxuna nələ, qaqaşı çiləmək lazımdır. Ala variant yoxdur, qaqaş da ölməlidir. Çıxan! Mən beynimi çöndərməyə, sən tanıysan məni. Yox, sən tanıysan məni. Mən bizim teritoriyada Terminator Fazik deyirlər, yala. Əmən, gəlməyənin də, əllap elə, tabaq! Nətəb, belə danışsın, qorxa. Mən qoxudur da. Dəqiq. Yıl. Qardaş, sizi narahat edən Nüşünün sevgilisidir. Bəli. Bəli. Görüşək. Belə harda ürəyin istəyir. Ora yox, dəqiqə, ora avtobus gəlmədi. Gəl sən basmaya da, Əlçı, hə? Basmaya gəl. Saat neçədə ürəyin istəyir? 9-da yox da, 9-da Maman serialı var, ona baxdıq. Özü dəyişək serialardı, qız elə bil xəyanət edir, qaqaşın da şey, holding. Hə, yaxşı, video yoxsa, hə, nə dəxli var? Yaxşı, qaqa, yaxşı, görüşək, davam.
Daha başın adam, özünə yaxşı bax. Evdəkilərə salam de. Ha, yaxşı. Axşam saat 6-da Razim meşəliyində olun. Məndə bəxt yoxdur da, qaqaşda. 6-ya qədər vaxtım vardı məndə. Qaqaşım bu dəfə də qaqaşın bəxti gətirdi. Nasıl kim o? Qızardım. Siz belə edin də, uşaqla. Siz gedin dalaşın, amma döyülməyin də. Mən də davanın axına gəlib çatdıraram. Qaqaş, orada çömbəlməyə yer var. Ya, basın bayrə. Günah məndə də, mən sizinlə söhbət edirəm. Söhbətə yedirəm, aç. Gəlin abi. Düş aşağı. Şimdi böyle. Qaqaş deyib tək gələcək. Ona görə də siz qırağda durun, ayıbdır. Siz lap 50 nəfər gəlsin. Əli. Mənim indi belə olmağıma baxma. Mənim yaxşı vaxtlarım olur. Sən yaxşı vaxtın olur. Sənin ən yaxşı vaxtın döl vaxtı var təsadüf et. Döl vaxtları. Ömrümün döl vaxtları. Əsli kitab alır. Deyirəm uşaqlar, bəlkə Cəlil Cavanşirə deyək sonuncu kitabın adını belə qoysan. Sənin döllüyün yox deyək. Kitap yeri de. Aa, qaqaş. Bəs deyirdin qaqaşla danışmam tək gəlir. İki dənə maşın gəldi. Ümid edirəm ki, ikinci maşın öz-özünə gəlir, paşam. Qaqaş, bəlkə mən evə gedim. Söhbətin ortasında ara qaçsam, vahid. Qaçmıram, əmi. Qara çörək almalıyam. Bizə mama diyetə saxlayır axı. Mamanı qatmadı. Uzaqlaş Fazil, hətta elə uzaqlaş ki, uzaq qohumdan yaxın qonşudur cümləsindəki... Orada nəsə bu sistemi qarışıb, zəhətdən çıxa bilmir o. Sənə görə həyatımın heç bir yerində istifadə eləmə... Bir təkən çay içdim, hə? Sonra nə idi, alam? Sən mənim həyatıma deyəndən istəyirəm, kolzlar yerində... Başlayaq da. Hədiyə görür. Məsuliyyətdə olub bu da məsul. Gənş ol, sən məndən zədə işə geçsən, təzə. Yar, sənlə. Bir də. Yamdaq. Hara. Haraya bax. Sıqasdır deyim harada. Sən nə gəlsən, həbət? Sən mənim pulumu verənə qədər mən sənin dalındayım. Ağzıma tüpürmədi, hala. Nə oldu siz ağzıma tutun? Hara atır sənə? Sən də ona bayaq telefonda dedilən düz idi, yoxsa reklam xətirinə? Nöqtə əksinə gitmələ, təbələ. Bir də mənim.
Başı dur çıx bayrada da bayrada. Davay. Bura RT qrup təhsildə təhsildə ay. Aç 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 aç. Nöqtəsində kimi düz. Nöqtəsində. Çəksi bilirəm hə. Sən bu qarışdırma görə bu günə qalmışam mən. Ona görə xoş göndürmə dövbədə o. Böyük İskəndər, onu düşən pis başa. Böyük İskəndərə bu sözləri demək asandır. Yaxşı. Hazır. Sən elə bilirsən. Böyük İskəndərə bu sözləri demək. Böyük İskəndər. Nə şüsən bir tərəfə. Vapşı gedirəm mən. Vapşı gedirəm mən. Os. Yo, gördüm. Səs gəldi, dedim paltar getdi. Eybi yoxdur. Eybi var da, yəni açılsa buralarda bir abırçılıq olar, təklişim qalacaq. Sen ne oldu? Hazır. Sen gelen kalbi.